Getirsən kəndimiz də böyüyür, əhali də artır, iş yerləri də artır. Çox gözəldir. Bugünə çox şükürlər olsun ki, biz bugünə gəlib çatmışıq. Bugünü biz 30 ildir həsrətlə gözləmişik ki, belə bir gün gəlsin, çatsın ki, biz öz kəndimizdə gedək canla başla işləyək, yaşayaq. Zəngilan rayon Ağalı kənd sakini Minə Mirzəyeva Ağalıya ilk köçürülən sakinlərdən biridir. Ağalı sakini torpaqlarımızın işğaldan azad edilməsindən sonra doğma kəndinə köçəcəyi günü səbirsizliklə gözləyib. Artıq vətənindədir. Özünə münasib işlə də təmin edilib, Minə Mirzəyeva. Buna görə də çox şaddır. Ağalının digər sakinlərinin də məşğulluğunun təmin edilməsi üçün lazımi tədbirlər görülüb. Ağalı kəndinin sakini olaraq burada gəlib yəni məskunlaşmışıq. Öz dədə-baba torpaqlarımıza gəlmişik. Sevinclə gəlmişik öz torpaqlarımıza. İndi də işlə təmin olunmuşuq. Biz burada həkim ləvazimatları tikirik. Əməliyyat üçün həkim ləvazimatlarıdır. Maskadır. Yəni hər bir şey ola bilər də varımızdır hələ. Yəni iş görməyə qüvvəmiz var. Ağalıda işə salınan tikiş sexi kənd sakinlərinin müəyyən hissəsinin işlə təminatına dəstək olur. Artıq dövlət proqramına uyğun olaraq burada digər istehsalat sahələri və emal müəssisələrinin də inşası nəzərdə tutulub. Günü-gündən böyüyən və gözəlləşərək inkişaf edən Ağalıda həyat hər gün bir az da canlanır. Sakinlər bütün ağalıların tez bir zamanda kəndə qayıdacaqları günü də səbirsizliklə gözləyirlər. Biz ilk bura köçənlərdənik. Burada da işlə bu tikiş sexində təmin olunmuşuq. Öz kəndimizdə yaşamaq bizə çox xoşdur. Burada gəlib işləmək Allah xoşdur. Allah Taala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, dövlət başçımızı Allah qorusun. Çox sağ olsunlar ki, bizə belə bir şərait yaradıqlar. Biz burada həm yaşayırıq, evlə təmin olunmuşuq, həm işlə təmin olunmuşuq. Biz öz dədə-baba torpaqlarımızda yaşamaq bizim üçün çox xoşdur. Ümumilikdə Ağalı kənd konsepsiyasına uyğun qurulan Ağalı kəndinə birinci mərhələdə 41 ailə, ikinci mərhələdə 25 ailə köçürülüb. Ağalıda məskunlaşan sakinlər yüksək keyfiyyətli, ağıllı texnologiyalarla təchiz edilən evlərlə təmin olunublar. Daşqın Abdullayev, Zamir Əhmədov, Nərimin İbrahimova, Zəngilan.